Bir daha Afer sizleri salamlayırıq və biz sizleri tanıyırıq və bildiyiniz kimi biz dura sizin təhsilinizə görə gəlmişik, yaxşı oxumağına görə gəlmişik və biz tanıyırıq sizi. Biz istəyirik ki bizim YouTube kanalının sosial şəbəkələri izləyən tamaşaçılarımız sizin özünüzlə tanış olsun. Mən Şükürova Afer Atəş qızı. Yevlax rayonu Salamlı kənd Bəylər Aliyev adına tam orta məktəbin 7 A sinif şagirdi. Çox sağ ol Afer. Və biz bilmək istəyirik ki, siz də bizi tanıyırsınız, düzdürmü? Bəli. Və bir müddət bundan qabaq seçilən şagirdlər arasında siz də varsınız və sizin sinifdən seçilməyən şagirdlər də var. Digər məktəb yoldaşlarından da seçilməyən şagirdlər var. Hansı ki, burdan ekran önündə onlara nə arzulayardınız, oxumayan şagirdlərə? Onlara arzulayardım ki, gələcəkdə daha yaxşı oxuyalar və yaxşı bir peşə sahib olar. Çox sağ olun. Afer, ən çox sevdiyin dərslər hansılardır? Dərslər Azərbaycan dili, ədəbiyyat, texnologiya, coğrafiya. Çox gözəl. Və müəllimlər? Müəllimlər Saadet müəllim, Aysel müəllim, Lalə müəllim. Çox gözəl. Burdan başda müəllim, məktəb rəhbəri, direktoru və sənin sinif müəllimin, hazırca olan sinif rəhbəri və onun himayəsində olan bütün müəllimlər kollektivinə nə arzulayarsınız? Burdan məktəbimizin direktoru Qəcərli Zəkirəyə, mənim bir ibtidai sinif müəllimim Saadet müəlliməyə və hazırda olan sinif rəhbərinə. Hazırda olan sinif rəhbərim Lalə müəlliməyə təşəkkürlərimi bildirirəm. Və bütün müəllimlərə? Və bütün kollektivə də təşəkkür edirəm. Çox sağ olsunlar və onların əziyyətini yerdə qoymayasınız, həmişə başını uca saxlayasınız. Düzdürmü? Abə, arzuladığın bir şey sənət var? Dizayner olmaq istəyirəm. Dizayner olmaq üçün nə lazımdır? Dizayner olmaq üçün nə isə düzəltmək, yaratmaq. Yəni, yenidən başlatmaq lazımdır. Çox gözəl. Məktəb illərindən uğurların, nailiyyətlərin var mı? Var. Nə əldə eləmişsən məktəb tərəfindən? İnformatikadan bir dəfə olmuşdu. Rəsimdən... Nə almışsan informatikadan? İnformatikadan almamışam, amma rəsimdən almışam. Çox gözəl. Bax, boş vaxtların olur, asuda vaxtların olur. Bu boş vaxtlarında nə işlə məşğul olursan? Əl işləri hazırlayıram. Çox gözəl. Afer, Çağdaş Təhsil Jurnalı tərəfindən Respublika üzrə məktəb şagirdləri arasında aparılan istedad və bilik sorğusuna görə Yevlax rayon bu Aliyev adına Salahlı kənd tam orta məktəbinin qabacıl və nümunəvi şagirdi Şükürova Afer Atəş qızı ilin yaxşı şagirdi Fəxri Fərman ilə təltif edirik sizi. Bir daha təbrik edirik. Uğurlarınız bol olsun inşallah. Arzu edirik. Ən yüksək adlara layiq olasınız və müəllimlərinin, atanın, ananın əziyyətini yerə vurmayasan, səsin institutlardan gəlsin. Çox sağ olun. İnstitutlara qəbul olasınız. Biz gələk sizin o seçilişinizdə. Buyur, bir daha təbrik edirik. Uğurlarınız bol olsun. Afer, atan haqqında məlumat istəyərdi sizdən. Atam kənd təsərrüfatı ilə məşğul olur. Kənd təsərrüfatının atan haqqında məlumat, yəni birinci növbədə dediyimiz kimi, özünü təqdim elədiyi kimi atanı da təqdim elə zəhmət olmasa? Atam Atəş Şükürova Abbas oğlu, Yevlax rayonu Salahlı kəndində. Düzdür. Hal-hazırda təsərrüfatla məşğul olur, düzdür mü? Ananla bağlı məlumat verərdin? Anam Hüseynova Elyanə, Hüseyin qızı evdar qadındır. İşləmir, düzdür mü? Qardaşın, bacın var? Qardaşım var. Bir dənə? Bəli. İşləyir haradasa? İşləyir. Təqdim elə bir dənə qardaşını zəhmət olmasa? Şükür Atəş oğlu maşın təmir elə məşğul olur. Çox gözəl. Həyatda ideal. Bilsən nə deməkdir? Həyatda, yəni böyüyəndə özünə ideal seçmisənmə? Mən böyüyəndə bu belə birisi, buna oxşama, atama, anama və digər kiməsə, tanınmışlara oxşamaq istəyərəm. Seçimin var elə bir? Atama oxşamaq istəyərəm. Çox gözəl. Bax, atana oxşamaqla məqsədini bilmək istəyərdik. Anam var, qardaşım var, əmidaylarım var, bibi xalalarım var. Məhz atana oxşamaqda səbəb nədir?
Atam həmişə qarşısına qoyduğu məqsədi həmişə yerinə yetirən adamdır. Aha, çox sağ ol. Bir daha biz sizi də təbrik edirik. Atana da uzun ömür, can sağlığı arzu edirik ki, Allah Taala onu sizin evdən əskik etməsin. Bir daha Çağdaş Təhsil Redaksiyası adından sizləri təbrik edirik. Uğurlarınız bol olsun inşallah. O gün olsun, səsiniz ucalardan gəlsin. Və ya vurğuladığım kimi gələk sizin Ali Məktəbə girəndə inşallah çəkək. Və biz Çağdaş Təhsil Redaksiyası kollektiv adından sizlərə özlərinin təşəkkürümüzü bildirdik. Və biz istəyərdik, siz bizə nə arzulayardınız, onu deyərdiniz. Siz bizim kimi istedadlı şagirdləri ortaya çıxardırsınız və sizin bu işdə böyüməyinizi istəyərdim və daha çox istedadlı şagirdi çıxartmanızı istəyərdik. Çox sağ ol, Afər. Bir daha sizləri salamlayırıq. Təşəkkürümüzü bildiririk. Uğurlarınız bol olsun inşallah. Daima belə davam edəyəsiniz. Minnətdarız sizlərə. Bir daha Nicat, biz sizi salamlayırıq. Və biz bir müddət bundan qabaq qonağınız olmuşuq və sizləri tanıyırıq. Biz istəyirik ki, biz sizi tanıdığımız kimi sən özün barədə YouTube kanalının izləyicilərinə özünü təqdim eləsən. Buyur, zəhmət olmasa. Mən Bayramlı Nigar Azad qızı, Yevlax rayonu, Salahlı kənd, tam orta məktəbinin 3-cü sinif şagirdiyəm. Aha, çox sağ ol Nigar. Məktəbiniz kimin adınadır? Bəylər Aliyev. Aha, çox gözəl. Qızı, ən çox sevdiyin dərs hansı dərslərdir? Mən ümumiyyətlə bütün dərslərimi çox sevirəm. Hə, çox gözəl. Və müəllimlər hansılardır, ən çox sevdiyin müəllimlər? Mənim hamısını çox sevirəm. Aha, minnətdarıq. Və necə bala, bax, arzuladığın peşə sənəti bilmək istəyirdin. İnşallah gələcəkdə hansı sənətin sahibi olmaq istəyərdin? Mən həkim olmaq istəyirdim. Aha. Həkim olmadan ötürü nə etmək lazımdır? Dərslərinizi yaxşı oxumaq, çox çalışmaq. Həkim olmaqda məqsədin nədir? İnsanlara kömək etmək. Xəstələri sağaltmaq. Məktəb illərindən uğur nailiyyət əldə eləmisən? Əlaçı olmuş, məktəbdə əlaçı olmuşam. Və sənin əlaçı olmağınla da bağlı Çağdaş Təhsil Redaksiyası tərəfindən sənə inşallah fəxri fərman veriləcək, düzdürmü? Necə, boş vaxtlar olur, asuda vaxtların olur. Biz bilmək istəyərdik ki, sən o boş vaxtlarda, asuda vaxtlarında nə işlə məşğulsan? Kitab oxuyuram, dərslərimi yazıram, testlər yazıram. Çox gözəl. Və necə, Çağdaş Təhsil Jurnalı tərəfindən Respublika üzrə məktəb şagirdləri arasında aparılan istedad və bilik sorğusuna görə Yevlax rayonunun bu Aliyev adına Salahlı kənd tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdi Bayramlı Nigar Azad qızı ilin yaxşı şagirdi fəxri fərmanı ilə təltif olunur. Biz sizi bir daha təbrik edirik. Uğurlarınız bol olsun inşallah. Valideynlərin həmişə başın ucalarda saxlayasan, müəllimlərin çəkdiyi əziyyəti yerə vurmayasan, arzu edirik ən yüksəklərə layiq olasan və növbəti inşallah çəkilişimiz sən ali məktəbə qəbul olasan, onun çəkilişini edək. Buyur, bir daha təbrik edirik sizi. Nigar, növbəti sualımız sizə. Atanla bağlı məlumat istəyərdik. Təqdim elə zəhmət olmasa? Atam sürücüdür. Aha. Soyadı Bayramlı, Çingiz oğludur. Bayramov, Azad, Çingiz oğlu, sürücü işləyir. Çox gözəl. Ana haqqında zəhmət olmasa məlumat verərdin? Anam Həsənova Cəmalə, Polad qızıdır. Aha. Ali təhsildə, orta təhsildə? Ali təhsildə. Ha, işləyir haradasa? Xeyr. Evdar xanımdır, düzdürmü? Həyatda idealın bilmək istəyərdi, inşallah böyüyəndə kim oxşamaq istəyərsən? Mən özünü oxşamaq istəyirəm, özünü oxşamaq istəyirəm. Çox gözəl. Bir daha təbrik edirsiniz və Çağdaş Təhsil Redaksiyası kollektiv adından başda Vüsal müəllim, baş redaktor Tərlan xanım adından sizlərə dərin təşəkkürümüzü bildiririk. Arzu eləyirik, yəni yüksək həyatlara layiq olasan, valideynlərinin əziyyətini yerə vurmayasan, müəllimlərin hər zaman başını ucalarda saxlayasan ki, sizə təhsil verən müəllimləri həmişə ucaldasan. Və redaksiyamız tərəfindən, kollektiv adından sizə təşəkkürümüzü bildirdik. Və siz bizə nə deyərdiniz? Mən demək istəyərəm ki, çox sağ olun ki, belə bizə bu cür fəxri fərmanlar verirsiniz, tanıdırsınız, bizi çəkirsiniz,
və bütün uşaqlara dəstək olur. Hə, çox sağ ol. Bir daha sizə təşəkkürümüzü bildiririk. Arzu edirik ən yüksək ədərə layiq olasan. Müəllimlərinin, bəyəq dediyim kimi, valideynlərin əziyyətini yerə vurmayasan, səsin ali məktəblərdən gəlsin. Bir daha təşəkkürümüzü bildiririk. Bir daha biz sizi salamlayırıq, anam qız. Və biz sizləri tanıyırıq və biz bugünkü gün bura sənin təhsilində olan yeniliklər üçün sizə yaxınlaşmışıq və sizləri biz tanıyırıq. Biz istəyirik ki, sizi bizim YouTube kanalının izləyiciləri də özünüz barədə məlumat verin. Zəhmət olmasa görək kimsiniz? Şərifova anam qız Səbuhi qızı Yevlax rayonunun Salahlı kəndinin Bəylər Aliyev adına tam orta məktəbinin 4-cü sinifində oxuyur. Aha, çox sağ ol. Və anam qız, biz bir müddət bundan qabaq məktəbdə olmuşuq, sizləri də seçmişik, bir daha təbrik edirik və orada seçilməyən şagirdlər var, hansı ki sinif yoldaşım var, məktəb yoldaşım var. Onlara buradan ekran öndə nə deyərdiniz? Onlara... Birincisi, onların dərslərində daha yaxşı oxumalarını istəyərdim. Onlar da mənim kimi çox çalışmalarını istəyir. Çox sağ ol, anam qız. Və sənin, tək sənin yox, hər bir şagirdimizin həyatda arzuladığı peşə və sənət var. Biz bilmək istəyərdik, görək siz inşallah hansı sənətin peşənin sahib olmaq istəyirdiniz? Mən həkim olmaq istəyirəm. Aha, qız, həkim olmaqdan ötürü nəyə mək lazımdır? Çox oxumaq lazımdır. Aha, həkim olmaqda məqsədin nədir? Bəli, xalqın. Bəli, xəstələrdən, şməndən şəfa tapsın. O ataların məsəli necədir? Ay həkim deyir, göydə Allah, yerdə siz. Düzdürmü? Allah arzuna çatdırsın. Bax, hər bir şagirdimizin arzuladığı peşə sənəti dediniz, düzdürmü? Ən çox sevdiyin dərslər hansılardır? Riyaziyyat və ingilisdir. Və müəllimlər? Öncə məktəbimizin direktoru Zəkirə müəllim, sonra isə Mahir müəllim və... Onun himayəsində olan bütün müəllimlər kollektivinə buradan... Salam deyirəm. Aha, salam deyirəm. Çox sağ olsunlar ki, sizi bu yerə neyin evlər? Bu yerə gətirir, onları gətirir. Çox sağ ol. Boş vaxtların olur sənin, asuda vaxtların olur, düzdürmü? Boş vaxtlarında nə işlə məşğul olursunuz? Riyaziyyat və ingilis dili testləri həll edirəm və sonra da anama kömək edirəm. Aha, çox sağ ol. Anam qız, Çağdaş Təhsil Jurnalı tərəfindən Respublika üzrə məktəb şagirdləri arasında aparılan istedad və bilik sorğusuna görə Yevlax rayonunun bu Aliyev adına Salahlı kənd tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdi Şərifova anam qız Səbuhi qızı ilin yaxşı şagirdi Fəxri Fərman ilə təltif olunur. Biz sizi bir daha təbrik edirik. Uğurlarınız bol olsun inşallah. Arzu edirik ən yüksək ədərə layiq olasınız. Valideynlərinin, müəllimlərinin əziyyətini yerdə qoymayasan inşallah və o gün olsun ali məktəbə qəbul olasan, yaxınlaşaq biz sənin o çeşidinə edək. Bir daha təbrik edirik, uğurlarınız bol olsun. Və anam qız, sənə növbəti sualımız. Atan haqqında qısa məlumat verərsən? Bəli, Şərifova Səbuhi. Şərifova Səbuhi. Təsərrüfat işi ilə məşğul. Aha. Ana haqqında məlumat? Şərifova Xəyali evdə qalır. Şərif baba xəyallar kim qızı? Bəkir qızı. Qardaşın, bacın var özündən başqa? Bəli, xəyal və Fərid. Aha, neçədə oxuyur o xəyallan Fərid? Xəyal 3-cü sinifdə, Fərid 1-ci sinifdə. Qızı, həyatda idealın. Kim oxşamaq istəyərsən? Mən uşaq həkim olan könül həkiməm. Çox gözəl. Bir daha Çağdaş Təhsil Redaksiyası kollektiv adından... Başda Hüsal müəllim, baş redaktor Tərlan xanım, onların adından biz sizə dərin təşəkkürümüzü bildiririk, arzu edirik ən yüksələrdə olasınız və atana, anana, bütün valideynlərinə, nənənə, babana layiqlı evlad olasan, onların əziyyətini yerdə qoymayasan. Biz redaksiyamız kollektivi adından sizlərə öz dərin təşəkkürümüzü bildirdik və biz də istəyirik ki, görək siz bizə nə arzu edirsiniz Çağdaş Təhsil Redaksiyasına. Çağdaş Təhsil. Yəqin ki, arzu eləyərsiniz ki, daha da yüksələk, belə bir sizi, necə deyərlər, oxuyan şagirdləri üzə çıxardaq, düzdürmü? Bəli. Hə, Çağdaş Təhsil Redaksiyasını nə arzu eləyərdiniz? Bizim kimi oxuyan uşaqları üzə çıxardaq. Hə, bir daha çox sağ olun deyirik, uğurlarım bol olsun inşallah. Yenə də səsin ucalardan gəlsin, çox sağ olun. Çox sağ olun.